Hoffmanın bu meyvə-tərəvəz qurudanı sağlam qəlyanaltılar hazırlamaq üçün əvəzolunmaz köməkçidir. Gəl onunla birlikdə tanış olaq. Onun zərif görünüşü, praktik funksionallığı və istifadə rahatlığı bu modeli hər bir mətbəx üçün ideal seçim eləyir. Mexaniki idarəetmə sadə və intuitiv istifadəyə imkan verir. Temperatur və vaxt parametrləri rahat düymələrlə idarə olunur. 250 Vt gücü məhsulların bərabər və enerji baxımından qənaətcil şəkildə qurudulmasını təmin eləyir. Bu güc dəyəri tərəvəzlərdə, meyvələrdə və digər məhsullarda faydalı maddələrin qorunmasına səbəb olur. 5 geniş bölmə eyni anda çoxlu sayda məhsulların qurudulmasına imkan verir. Bu, sağlam qəlyanaltıları sevən və ya qış üçün ehtiyat hazırlayan ailələr üçün idealdır. Rəfləri asanlıqla çıxarmaq və təmizləmək olur ki, bu da cihazın istifadəsini daha da asanlaşdırır. Cihazın çəkisi 10,62 kiloqramdır. Bu da onun möhkəm və etibarlı quruluşunu göstərir. Paslanmayan polad və qara rəngin birləşməsi qurudanı mətbəxin zərif elementi eləyir. Bu dizayn həm müasir, həm də klassik interyerlə uyğunlaşır. Zərif görünüşü, funksionallığı və istifadə rahatlığı ilə hər bir mətbəx üçün idealdır. Elə indi kontakt.az saytından sifariş eləyə bilərsən.